Naxçıvan garnizonu qoşunlarında ideoloji iş və mənəvi psixoloji təminat üzrə komandir müavinləri ilə təlim metodiki toplanı keçirilib. Toplantı zamanı əsas diqqət ideoloji iş və mənəvi psixoloji təminat üzrə komandir müavinlərinin təbərikləşdə olanların fərdi psixoloji xüsusiyyətlərini öyrəmə vərişlərinin təkmilləşdirilməsinə yönəldilib. Müdafiə Nazirliyindən verilən məlumata görə, müxtəlif qurumların nümayəndələrinin də iştirak etdiyi nəzəri dərslərdə hüquq hazırlığından bölmələrdə cinayət hadisələrinin baş vermədən qarşısının alınması, mənəvi psixoloji hazırlıqdan, milli mənəvi və dini dəyərlərin yad təsirlərdən qorunması, mədəniyyət müəssəələri ilə qarşılıqlı əlaqədə mədəni kütləvi tədbirlərin keçirilməsi, hərbi kollektivi idarəetmə psixologiyası, informasiya təhlükəsizliyindən, müasir müharibələrdə informasiya qarşıdurması eləcə də digər mövzularda mühazirələr oxunub. 3 günlük toplantının sonuncu günündə 44 günlük Vətən müharibəsi zamanı kütləvi informasiya vasitələrinin və sosial şəbəkələrin fəaliyyətindən düşmənin ifşa edilmiş dezinformasiyalarının təhlilindən bəssedən sənədli filmlər nümayiş etdirilib.